Masa hazırda. 3 sotax, 6 qaraj kürsülü, bu qarajın qapısıdır, girişi. Balaca həyətidir. Qarajdır. Burada evin altı boya-boy gəzmək olur. Yerinə beton vurulub. Bütün evin altında gəzirik. Kombi sistemi çəkilib. Həyətin trapıdır. Həyətin suyu, kanalizasiya xətti. Qalxırıq evə. Üç otaq təmirli. Bu bunun zalıdır. Tam təmirdən çıxır. Evdə yaşayış olmayıb. Küt daşdan, qoşa daşdan tikilmiş evdir. Sanız evdir. Kupsasıdır, tam mülkiyyətdir. Bu bunun ağzı otağıdır. Burada da bir dənə otağıdır. Qəşəng qapılar. Burada bunun mətbəxidir. Hazır vəziyyətdə. Bu da bunun ümumi dəhlizidir. Qiyməti də 48 min manat kupsalı evdir.